Assalamu alaykum hurmatlı Lokmanjan, ziyaretimizi kabul kılganınız için köp rahmet etmez. Aleyküm selam. Elbette yıllardır yasımı Halkara Şart Tutkan Teşkilatlar Birliği'ninki oralaştırıp kilovatkan kendiniz kuşur şakkat neşip kilovatısınız ve bu yıl bana 15. yılda kutturuptunuz. Aldı bilen sizinki hem siz körülmelerimiz mi elbette sizinle nurgun katı bir sökbet kıldık bilirdi. Türkiye'de Hira Mektifi arkalık nurgun perdentlerimizi terbiyle atısınız. Bu faaliyetin ki aldılan bu yığının ki sizge təsir qılan nöqtələri qanda təsir etdi buldunuz və Şərq Türkistan dəvayımız üçün göstərir qan təsir qanda bulub atdım. Məyli ijobi və səlbi fikrinizə qalmasın. Mən bir neçə ildən beri bu qonunlaşda uçuşa qatnışıb kilovatım. Bu qatnış cəriyanında mənim eski qallarım aldı bilən dünyanın hər qaysı yerlərində gələn professor alimlərimiz, doktorlarımız özünün qımmətli fikirlərini veriş arqalıq bunun da kəngə Şərq Türkistan məsələsində qaysı qədəmlərini bizimiz nə kerektikini və mühim nöqtələr haqqında alaydı təkidləb kilovatdı. Bunun da mən ustazlarının, qərindaşlarının ki fikirlərindən yaxşı bir təsirlərini aldım və bunundan keyin ki kəlgüsümüzdəki ijobi bir tərəflərini köygəndək oldum. Bunundan ayıq xoş oldum. Köp rahmat oturğam degen 3-cü gündə axırı gün turubdumuz. Əlbəttə nurğun isil yaxşı fikirlər oturub qoyuldu, qılışıq tegişlik və kəmçiliklərimiz degen məsələlərdir. Sizge ən təsir qılan oturub qoyulğan fikirlərin qaysı oldu? Nurgun fikirlər verildi. Bunun üçün həm də bizim xidmətlərimiz maarif xidmətləri olduğundan ki, bunun ki ən mühim diqqət dimini tartqan tema olsa, şu mühacirətdəki antil məsələləri, fərzəndlərimizin bunundan ki, şu antil cəhət qanda tərbiyələş kerek degen təklif fikirlər, şu mühacirətdəki Uyğurlarının ki, antilini saxlap qılışdı ki, özellikleri ve onun başlığı katkılaştığı işçi terepleri bizge bunun da kinki kursetle katarlık temlarla bin ona ait dikkatimi tarttı. İnşallah mı şu elinde karar, tek fikirle emirleşse bunun da kinki mi şu anıtlı okuşlarımızla ona ait terakki kurduğalıkla işen için bir bağlı. Köptün göbrahmet. Allah razı olsun.